Macaristanın MOL şirkətinin Azərçıraq Günəşli Yataqlar Bloku və Azərbaycan Neftinin əsas ixrac kəməri Bakı-Tbilisi-Ceyhan boru kəmərində Amerika Birləşmiş Ştatlarının Chevron şirkətinin payını alması ilə bağlı transaksiya ötən gün tamamlanıb. MOL Group Azərçıraq Günəşli'də 9,57% və Bakı-Tbilisi-Ceyhan'da 8,9%-lik payla səhmdara çevrilib. SOKAR'ın tədbirlərin təşkili və İctimaiyyətlə Əlaqələr İdarəsinin rəis müavini İbrahim Əhmədov CBC açıqlamasında bildirib ki, layihələrə fərqli ölkələrdən şirkətlərin qoşulması maraqlı presidentdir. Hər halda biz görürük ki, bizim Azərçıraq Günəşli kimi konsorsiyumlarımızda iştirak edən beynəlxalq şirkətlər sonradan bəzən başqa layihələrdə də iştirak etmək qərarını verirlər. Ola bilər ki, neft və qazın çıxarılması ilə bağlı olsun, ola bilər ki, neft qazın emalı və yaxud digər sahələrdə olsun. Hər halda belə bir yeni perspektivlər açılır deyə düşünürəm gələcəkdə. Buna görə də MOL şirkətini Azərbaycanda biz də salamlayırıq. Bu qərar, bu saziş artıq uzun bir yarım il əvvəl təxminən imzalandı. Ondan sonra dövlət tərəfindən SOKA tərəfi vasitəsilə təsdiqləndi və gördüyünüz kimi artıq bu işləm rəsmiləşdi. Xatırladaq ki, təxminən bir il əvvəl Amerika Birləşmiş Ştatlarının Chevron və Exxon Mobil şirkətləri Azərbaycandakı layihələrdə paylarını satmaq qərarını veriblər. Bunu öz bizneslərini Amerika Birləşmiş Ştatlarında cəmləşdirmək niyyəti ilə izah ediblər. Bu iqtisadi cəhətdən onlara oradakı deyək ki, dövlət tərəfindən yaradılan müəyyən vergi üstünlüklərinə görə daha sərfəli idi. Buna görə də Amerikan şirkətlərində belə bir təmayül müşahidə olunurdu. Onlar sərmayələrini daha çox evlərinə, yəni Amerikaya qaytarmağa meyilli idilər. Və xaricdəki aktivlərin satışı məhz Amerikan şirkətləri arasında gündəmə gəlmişdi. İndi ExxonMobil şirkəti tərəfindən hələlik bu deyək, qərar gerçəkləşmədi. Amma Chevron şirkəti bir sıra danışıqlar apardıqdan sonra bir alıcı tapa, alıcı ilə razılıq əldə edə bildi. Sövdələşmənin başa çatması ilə MOL Azərçıraq Günəşlinin BP və SOKAR'dan sonra üçüncü ən böyük tərəfdaşı olub. Xatırladaq ki, Azərçıraq Günəşli neft yatağı Xəzər dənizinin Azərbaycan sektorunda Bakıdan təxminən 100 km şərqdə dənizdə yerləşir. Yatağın işlənməsi barədə hasilatın pay bölgüsü sazişi 1994-cü il sentyabrın 20-sində imzalanıb. 2017-ci ilin sentyabrın 14-də saziş 2049-cu ilin sonuna qədər uzadılıb.